Azərqaz İstehsalat Birliği binalara binaların qazlaşmasını həyata keçirmir. Bu qazlaşmanı xüsusi lisensiyası olan podraçı şirkətlər həyata keçirir. Və bu binanın xüsusi podraçılarla qazlaşması həmin o binaların MTK-ların rəhbərlərinin üzərinə düşür. Onlar podraçıya müraciət edirlər. Azeriqaz.az saytında həmin podraçıların ünvan üzrə telefonları belə hamısı var. Müraciət edirlər. Öz MTK-larının, binaların qazlaşdırılması ilə bağlı. Həmin xüsusi lisensiyası olan podraçı şirkət Azeriqaza müraciət əsasında müraciət edir. Və Azeriqaz həmin binanın deməli qazlaşmasının texniki şərtini hazırlayır. O halda ki, binanın qazlaşması mümkündür. Elə binalar var ki, da ki, yataqxana tipli binalar var ki, onların qazlaşması mümkün deyil. Çünki onların digər parametrləri, yanğın zamanı, hadisə zamanı, nəyi var, filanı var, bu parametrlər var, yoxdur. O baxımdan qazlaşma mümkündür. Və binanın qazlaşması parametrlərə uyğunsa, texniki şərti hazırlayır, təhvil verir ödənişsiz olaraq podraçı şirkətə. Podraçı şirkət bizim təqdim etdiyimiz texniki şərtin əsasında layihələndirmə işini həyata keçirir və həmin o binanın qazlaşması prosesini icra edir. MTK rəhbərliyinə sövdələşmə, bank vasitəsilə deməli ödənişin olunması, yəni bu parametrlər qorunmaq şərti ilə qazlaşma həyata keçirildi bitəndən sonra Azərqaz İstehsalat Birliyinə və Fövqəladə Hallar Nazirliyinə müraciət olunur ki, biz bu işi icra etmişik, gəlin istismara qəbul prosesini həyata keçirin.